Bu arı bizim 2 mərtəbədə qışlatdığımız arıdır. Yəni təcrübə üçün 2 mərtəbədə qışlatdıq. Görək necə çıxırlar deyə. Çünki arılar yumurtadan kəsilmirdi. Düzlü koloniyaydı. Noyabr ayında, dekabr ayında bu arada hələ də yumurta fəaliyyəti var idi. Keki bitiriblər, şərbəti bitiriblər. Şimdi baxaq görək, arının yumurta sahəsi hardadır? Aşağı mərtəbədə, yoxsa yuxarı mərtəbədə? Əgər aşağı mərtəbədədirsə, bütün arını aşağı mərtəbəyə köçürmək istəyirəm. Yəni korpusu götürmək, arını bir mərtəbədə sıxışdırmaq istəyirəm. Çünki hal-hazırda arının yaxşı yumurta atmağını istəyirəm. Yəni arı birinci mərtəbədədir. Ballı çərçivəli olanları digər arılara vermək olur. Hava soyuqdur ama var yeterince sakit. Zaten sıvaşacaklar indi. Keçən il mart ayının təxminən 20-sində olan vəziyyətlə indi olan vəziyyət arasında çox böyük fərq var. Yəni hal-hazırda arılar daha yaxşı inkişaf edib. Daha yaxşı vəziyyətdədirlər. Keçən bu vaxtda arılarda cəmi 4-5 çərçivə arı var idi. Qışdan çıxan arılarda. Mən cəmi 2-3 il olar arı saxlayıram. Hobbi olaraq. Lakin bizim bölgədə keçən il kifayət qədər məhsul oldu. Yəni arılar yaxşı məhsul verdilər. Arını bir mərtəbəyə sıxışdırdıqdan sonra arının vəziyyəti. Havalar qızdıqdan sonra düzdür, bu yeşiklər hamısı dəyişiləcək. Təmizlənib yeni yeşiklər əlavə ediləcək. Hal-hazırda 8-9 çərçivəni tutan bir arıdır bu.